Və sonda 4 saylı Dost Mərkəzində Vətən müharibəsinə həsr olunan satış sərgi təşkil olunub. 44 gün davam edəcək sərgidə fiziki məhdudiyyətli insanların əl işləri nümayiş olunur. İnklüziv incisənət məktəbinin tələbələrinin əl işlərini izləyənlər arasında yəmkadaşımız Mayə Sabirqızı da olub. 44 günlü Vətən müharibəsinin il dönümü ilə əlaqədar Xarı Bülbül satış sərgisinə start verilib. Daha çox diqqəti çəkən portretlər və qələbəmizin rəmzi olan xarı bülbülün əks olunduğu əşyalardı. Rafael Guliyev isə sərgiə düzəltdiyi naqışlı mücürlə qatılıb. Buna cəmi 3 gününü sərf edib. Bu mücürü düzəltmək üçün, mücürü düzəltmək üçün taxtanın cilalanması, hazırlanması və onun üzərində hər hansı bir rəsm əsərinin rəsmilə çəkilməsi lazım olur. Yəni bunu eləyəndən sonra biz onun iş tərəfində bu formada biz ə ona da e, e, parçadan yani zövqümüzə uyğun olaraq parçadan islik astar vururuq və e, istənilən bir sənədi və ya da ki bir lazım olan bir əşyanı bunun içində saxlamaq olar. Amma yəni, saxlanır. Bunun düzəldilməsinə 3 gün vaxt sərf olunur. Sərgiyə gələn hər bir tamaşaçı bu əşyalardan əldə edə bilər. Sərgidə 20-yə dəqiq şəxsi yüzə yaxın əl işləri sərgilənir. Əldə olunan vəsait də həmin şəxslərin özlərinə təqdim olunacaq. Məqsəd onların yaradıcılıq, istedadı və qabiliyyətlərini cəmiyyətə tanıtmaqdır. Bu ə, satış sərginin keçilməsində əsas məqsədlərdən biri ə, həm bizim bu ə, tarixi qələbəmizi bir daha bu haqqda danışmaq, cəmiyyətə bu barədə bir mesaj vermək və həmçinin təbii ki, burada iştirak edən əlilliy olan şəxslərə öz cəmiyyətin dəstəyini təmin etməkdir. Sərgi iştirakçıları inklüziv incisənət məktəbinin tələbələridir. Qeyd edək ki, sərgi 44 gün ərzində 4 saylı Dost Mərkəzinə sərgilənəcək. Maya Sabir Qızı Zaurağamir İTV xəbər